Salam, çox hörmətli, dəyərli izləyicilər, tamaşaçılar, hər vaxtınız xeyir olsun. Biz bugün sizləri Doktor Med Klinikasından salamlayırıq. Doktor Med Klinikası uzun vaxtdır ki, artıq fəaliyyət göstərir və Doktor Med Klinikasında xüsusilə özəllikləri var. Özəlliklər, həkimlər, yəni müayinə zamanı xəstələrlə daha çox diqqət və qayğı ilə yanaşırlar və eyni zamanda Doktor Med Klinikası demək olar ki, burada xüsusi ixtisaslaşmış həkimlər burada fəaliyyət göstərir və bundan başqa da Avropa standartlarına uyğun avadanlıqlarla təchiz olunmuşdur. Doktor Med Klinikası bir sözlə burada bir çox şöbələr fəaliyyət göstərir. Bizim dermatoloji şöbədə fəaliyyət göstərir. Dermatoloji şöbədə xüsusilə xüsusi ixtisaslaşmış həkim, dermatoloq Ruhiyyə xanım çox gözəl patentləri ilə əlaqə yarada bilir və eyni zamanda onların indi bax yaz aylarıdır. Təbii ki, üzdə, dəridə yaranan problemlərin aradan qaldırılması üçün bizim dermatoloq həkim mütəxəssis Ruhiyyə xanımla əlaqə saxlaya bilərsiniz. Xəstələri tam müayinədən keçirdirik, konkret xəstəliyin səbəbini araşdırırıq, ondan sonra müalicə başlayırıq və aparılan müalicəmi də çox yaxşı effekt verir. Adətən bizə müraciət edilən xəstələr qarın boşluğu cərrahiyyəsinə aid olan xəstələr olur, öz kisəsi ilə bağlı, bağırsaq, mədə bağırsaq sistemi ilə bağlı, düz bağırsaqla bağlı, eyni zamanda şəkərli diabetlə bağlı xəstələr və eyni zamanda aşağı ətraf arteriyalarının xəstəliklərinin ağırlaşması kimi meydana çıxan diabetik pəncə sindromlu xəstələrin və nekrotik kanqrinoz xəstələrin müalicəsində çox gözəl müalicə metodumuz var və apardığımız müalicələr də çox gözəl effekt verir. Respublikanın digər xəstəxanalarında deməli qərar verilən ki, amputasiya olunmalıdır, onlar bizə müraciət edirlər, biz onlara çox yaxşı kömək edirik. Maksimum dərəcədə çalışırıq ki, deməli, Allahın verdiyi ətraflar xəstə üçün qalsın və xəstənin ömrünün axırına kimi ona qulluq edəsin. Yəni, amputasiya olunacaq əyaqları biz maksimum dərəcədə çalışırıq ki, saxlayaq və xəstə heç kimin asılı vəziyyətdə qalmasın, özünü idarə edə bilsin. Bu xəstəliklər cürbəcür müxtəlif xəstəliklərdir. Biz onları müalicə edirik, qaraciyər, mədə altı vəzi xəstəlikləri, mədə bağırsaq xəstəlikləri. Şəxsən bu xəstə burada yatır, bunun xroniki hepatit məsələsi var. Ona sistem qoşmuşuq, müasir dərmanlarla. Çox güman ki, bizim müalicəmiz ona kömək edir. Allah şəfa versin. Allah ona şəfa versin. Ancaq xəstəlik olmasaydı, bizim işimiz də olmasaydı. Olmasın bizim işimiz, xəstə də olmasın. Bizim klinikamız bir neçə müddətdir fəaliyyət göstərir. Ümumiyyətlə, dünyaca böyük bir şəbəkədir Doktor Med International və eyni zamanda da biz Bakıda fəaliyyətə başladıq. Bizim əsas meyarımız yerli uzman doktorlarımızla yanaşı, bizim Türkiyədən, Təbrizdən, Almaniyadan bir neçə Avropanın ixtisaslaşmış uzman doktorlarının birgə fəaliyyətimiz və əməkdaşlığımız fəaliyyət göstərir. Təbii ki, burada ixtisası üzrə çox uzman, yetişmiş, mütəxəssis, biz bunda çox önəm veririk, seçilmiş birisi
istiqamət üzrə seçilmiş və işinin peşəkarı olan doktorlarla işləmək həm məsuliyyətdir, həm də etibar, güvən hissinin itirilməməsidir. Onda görə də bizdə eyni zamanda həm online, offline, yəni canlı olaraq təmaslı görüşməklə zamanı eyni formada bizim xaricdə yerləşən, yaşayan, orada fəaliyyət göstərən bir neçə doktorlarımızla virtual görüşlərimiz də baş tutur. Ola bilər ki, pasientlərimizin gediş-gəlişinin imkanı olmadığını nəzərə alaraq biz bunları canlı bağlantı ilə edib diaqnozlarını virtual vizual olaraq göndərib və onların tədavisini, müalicəsini aparırıq. Ona görə də bizim təbii ki, burada çox endirimli qiymətlər, təbii dəqiq diaqnozu qoyulan laborator analizlərimiz. İndi ola bilər ki, bir neçə bilirik şəhərdə klinika şəbəkələri çoxdur. Sual oluna bilər, seçimimiz, fərqimiz nədir? Təbii ki, dəqiq diaqnoz və bir neçə xaricdə özünü doğrultmuş peşəkar həkimlərin fəaliyyəti bizi bəlkə də fərqləndirir. Eyni zamanda da bizə çox endirimli qiymətlərimiz var. Təbii ki, bunu bizim Instagram səhifəmizdən də maraqlana bilərlər. Orada check-up müayinələri var, laborator analizləri var, eyni zamanda başqa ultrasəs müayinəsi və s. Həkimlərin demək olar ki, yoxlanışı, baxılması, müayinəsi, konsultasiya çox münasib qiymətə fəaliyyət göstərir. Əsas məqsədimiz, meyarımız odur ki, ölkəmizdə yaşayan, aşağı ehtiyacı olan, imtiyazı az olan vətəndaşlarımızı nəzərə alaraq, hər tərəfli insanları nəzərə alaq və sağlam, keyfiyyətli bir nəticə ortaya qoyaq.